Ötən həftə düşmən ölkənin hökumət başçısı Rusiya prezidenti Vladimir Putin ilə görüş keçirdi. Aparılan söhbətlərdən və jesminkalardan görüşün gərgin keçdiyi anlaşılan məsələ idi. Paşinyanın Putinə iki dövlət bir-birimizin işinə qarışmamalıyıq deməsinə, Putinin Ermənistan iqtisadiyyatının 75%-nə biz nəzarət edirik cavabı, ardınca isə Paşinyanın ariza çıxışında Qarabağ Ermənistana birləşdirilməlidir deməsi əsas gündəm mövzusu olub. Politoloqlar məsələni ayrı-ayrı yönümdən təhlil edirlər. Bəs görəsən iki dövlət arasında baş verənlər Azərbaycana Qarabağ uğrunda nəsə etməyə bir şans verirmi? Mövzu ilə əlaqədar AK Partiyasının sədri Tural Abbaslı Kanal 13 ilə fikirlərini bölüşüb. Deməli, bu Rusiya-Ermənistan münasibətləri son dönəmdə Azərbaycanda ciddi müzakirə olunur. Belə də olunmalıdır, çünki bizim Qarabağ kimi bir problemimiz var və heç kimə sir deyil ki, Qarabağ konfliktində Ermənistan nə qədər iştirakçıdırsa, bir o qədər də Rusiya iştirakçıdır və dönəmində də Rusiyanın müdaxiləsi ilə Ermənistan bugün işğal altında saxladığı torpaqları işğal edə bilmişdi və bugün belə deyə, Ermənistanda hakimiyyət dəyişikliyi ilə Rusiya-Ermənistan arasındakı münasibətlərdə yaranan soyuqluq əslində bizim mövqeylərə sərf eləyən mövqedir. Təbii ki, Paşinyan Rusiya faktorunun nə olduğunu bilir, anlayır. Ən azı inqilabdan sonra artıq real şəkildə anlamağa başladı. Çünki hakimiyyətə gəlmədən öncə populist çıxışlar eləmək olar, yəni pafoslu danışmaq olar, biz Rusiyadan imtina eləyəcəyik, qərbə yönlənəcəyik kimi Ermənistan üçün absurd fikirlər səsləndirmək olar, amma hakimiyyətə gələndən sonra reallıqları bilirsən, görürsən və məcbursan ki, reallıqlarla hesablaşmağa. Bundan belə Paşinyan həm də onu hakimiyyətə gətirən qərb dairələri qarşısında da bu və ya digər öhdəliklər var, onları icra eləməlidir. Əks təqdirdə Paşinyanın özünü də elə gəldiyi kimi məxmər inqilablarla yola salmaq o qədər çətin deyil Ermənistanda. Mən düşünürəm ki, Paşinyan bu dəqiqə çıxılmaz bir vəziyyətə düşüb. Yəni, çalışır Rusiya ilə də münasibətləri düzəltsin, amma Rusiya ilə münasibətləri elə düzəltməyə çalışır ki, burada Qərbin də bunu ora gətirən zaman üzərinə qoyduğu öhdəliklərdən imtina eləməsin. Həm də eyni zamanda daxili auditoriyaya xitab eləməlidir. Eyni zamanda da bildiyimiz kimi Ermənistanda bir lobby anlayışı var, erməni lobbisi var dünyada ki, heç biri Ermənistana nə gedirlər, nə gəlirlər, amma böyük Ermənistan xulyasını onlar yaşadır və onların da bir baskısı var, bir təzyiqi var və onların da ciddi Ermənistana maliyyə dəstəkləri və maliyyə yardımları olur. Yəni, Paşinyan çıxılmaz bir vəziyyətə düşüb. Odur ki, baxın, görürsünüz, məsələn, Ermənistanda oturanda deyir ki, biz müstəqil dövlət olacaq, biz qərbə yönlənəcəyik, Rusiya bizim daxili işlərimizə qarışmamalıdır filan. Amma Putinlə görüşdən çıxandan sonra deyir ki, bizim dövlətlər arasında fikir ayrılığımız yoxdur, biz bütün mövqeylərimiz, fikirlərimiz üstə düşür. Düzdür, buna baxmayaraq Putin də tam bunu əksinə çıxacaq kimi fikirlər səsləndirir. Eyni zamanda sizin də qeyd elədiyiniz kimi bu görüş zamanı Putinin Ermənistan iqtisadiyyatının 70%-nin Rusiyadan asılı olduğunu xatırlatması Paşinyana, yəni bizim daxili işlərimizə, bir-birimizin daxili işlərinə qarışmamalıyıq kimi utopik fikrinə cavab idi. Mən düşünürəm ki, Paşinyan xeyli surətdə nüfuz itirib, zaten onu ora gətirənlərin qarşısında da nüfuz itirib, çünki o icra etməyi mümkün olmayan vədlər verib, bugün onları icra eləməsi mümkün deyil. Ermənistan üçün də Rusiyanın təsir dairəsindən çıxmaq düşündükləri qədər asan olmayacağını düşünürəm. Bizə indiki məqamda nə düşür? Bizə indiki məqamda bu, ən azından qarışıq məqamdan istifadə edib Azərbaycanın Qarabağ məsələsindəki mövqeylərini gücləndirmək, Rusiyanın bu məsələyə münasibətində nisbətən Azərbaycanın mövqeyinə yaxınlaşmasına cəhd eləmək və bu başlanğıcdan istifadə edib Qarabağın tam bizim maraqlarımıza uyğun olaraq azadlığına nail olmağa çalışmalıyıq. Yəni, biz düşünməməliyik ki, bu qarışıqlıq elə uzun müddətdə davam eləyəcək, Rusiya buna göz yumacaq və yaxud da Paşinyan elə bu qarışıqlıqda qalmaqda maraqlı olacaq. Yəni, bilirsiniz, Ermənistanda
yaxın zamanlarda da seçki keçiriləcək. Artıq köhnə qvardiyadan, Qarabağ qəhrəmanlarından belə deyək, dırnaqarası sayılan Köçəryan da siyasətə qayıtacağını bəyan eləyib və açıq-aşkar Rusiyanı arxasına alıb. Yəni bu məqamlardan, qarışıq məqamlardan Azərbaycan hökuməti maksimum istifadə eləməyə çalışmalıdır deyə düşünürəm. Qarabağ məsələsinə baskını artırmalıdır. İnşallah istifadə eləsək faydalı olacaq, amma əgər oturub sakit gözləsək, daha bir Qarabağın belə deyək, hətta Qarabağın azadlığı istiqamətində daha bir şansı itirmiş olacaq.